Biz bu hisləri bir daha dilə gətirmək, ifadə eləmək istəyirik. Qonağımız nə qədər mümkündürsə ama. Nə qədər mümkündürsə. Doğru dedin Azər. Çünki hisləri, xüsusilə bu hisləri ifadə eləmək heç o qədər də asan deyil. Amma çalışacaq. Çalışacaq ki, əziz qonağımızla bərabər o hisləri sizə də ötürə bilək. Siyasi ekspert, şair, eyni zamanda əməkdar jurnalistimiz, bizim dəyərli ziyalımız Elçin Mirzəbəyli studiyamızdadır. Elçin Mirzəbəyli, xoş gəlmişsiniz. Xoş gəldik. Sabahınız xeyir olsun. Sizi görməyə çox çox şadıq. Qarşılıqlıdır, var olun. Necəsiz? Sağ olun, günə belə bir pozitiv başlamaq, enerji ilə başlamaq gözəldir. Həm də mövzu o qədər gözəldir ki, haqqında saatlarla danışsan doymasın. Elçin müəllim, bilirik ki, bu Şuşaya sizin birinci səfəriniz deyildi. Bundan əvvəl Vaqif Poeziya günlərində bir neçə gün olmuşdunuz, Ağdama səfəriniz olmuşdu. Bu dəfəki səfəriniz digərlərindən nə ilə fərqlənirdi? Gəlin hələ toxunmayaq Xarı Bülbül Festivalına, onu bir növbəti suala saxlayaq. Bu dəfə üzü Qarabağa doğru gedəndə hansı hissləri içindəydin? Bu dəfə Qarabağa ayaq basanda, Şuşaya ayaq basanda hansı fərqləri müşahidə edirdiniz? Əvvəl qeyd edeyim ki, Şuşaya 100 dəfə də səfər etsən, hər dəfə yenidən səfər etmiş bir təsiratı yaranacaq. Çünki Şuşanı sözlə ifadə eləmək və Şuşaya gediş öncəsi keçirilən hissləri sözlə ifadə eləmək mümkün deyil. Hər bir Azərbaycanlının arzusudur Şuşada olmaq və sadəcə Şuşa bizim mədəniyyət paytaxtımızdır, əl çatmaz qaladır deyə yox. Şuşanın qəribə bir çəkiciliyi var, magnet kimi çəkir adama və yollardan başlayaraq sanki özünü uçan bir xalçanın üzərində hiss eləyirsən. Yəni o qədər müthiş bir gözəllik var ki, Şuşanın mənzərəsində onu heç bir halda ifadə etmək mümkün deyil. Təbii ki, bu dəfə fərqli bir səfər idi və eyni zamanda daha öncə etdiyim səfərlərdə gördüyüm mənzərələrin yeniləcəyinə ümid bəsləyirdik və biz Şuşaya ilk dəfə gedəndə zəfər yolu tam hazır deyildi, amma indi tamamilə hazırdır və yollar o qədər gözəldir ki, yolun ağırlığını hiss etmək mümkün deyil. Onsuzsa hiss edə bilmirsən. Daha doğrusu Şuşaya adam getmir, Şuşaya adam uçur və o qədər həvəslə, o qədər entuziazmla belə səni özünə doğru çəkir ki, onu daha öncə də qeyd etdiyim kimi sözlə ifadə etmək mümkün deyil. Şuşa yenilənir, təbii ki, özünün əvvəlki obrazını qoruyub saxlayaraq, klassik obrazını qoruyub saxlayaraq, hər tərəfdə iş getdiyinin şahidi olursan, insanlar qarışqa kimi işləyirlər. Və bilirsiniz, nə hiss elədim? Burada insanlar gördükləri işlərə, çəkilən tunellərə, yollara sadəcə öz işlərinin, gündəlik işlərinin bir tərkib hissəsi kimi yanaşmırlar. Yəni, qəribə bir sevgi var. Hər kəs çalışır ki, Qarabağın çiçəklənməsi üçün özünün mümkün qədər bacardığı töhfəsini versin, işini də görsün, işi ilə yanaşı həmin o işə öz sevgisini də qatsın, illərin həsrətini də qatsın və daha gözəllik, daha bir gözəllik çıxsın ortaq. O baxımdan Azərbaycan xalqının bütövlükdə yaradıcılıq potensialının, gücünün mən çox qısa bir zaman ərzində Qarabağı tamamilə cənnətə çevirəcəyinə qətiyyən şübhə eləmirəm. İlçin müəllim, söylədiniz ki, hissləri sözlərə çevirmək çox çətindir, amma zaman-zaman sizin də köməyinizə poeziya gəlir. Şübhəsiz. Bilirik ki, bir şiir də qələmə almışsınız Şuşadan qayıdarsan. Şübhəsiz. Etik cavab istəyirsən, şiirlə cavab istəyirsən. Çox arzuluyuram və səbirsizlənirəm. Böyük bir məmuniyyətlə. Səbirsizlənirəm ki, qısa bir hissəsini də olsa, böyük bir məmuniyyətlə Şuşadan geriyə qayıdan kimi əhval-ruhiyyə də tamamilə fərqlidir. Kiçik şiir də yazmamışam, amma yadda da qalmayıb çox böyük olduğu üçün kiçik bir hissəsini oxuyacağım. Hər baxışda bir ümid, hər ümiddə bir işıq, biraz alatoranlıq, biraz niskil, qarışıq, duyğularım hələ də körpü çəkir həsrətə. İlahi, indi görən nəyə bənziyir Şuşa, kimə bənziyir Şuşa, bəlkə son ayrılığa, bəlkə ilk məhəbbətə, tərk edilmiş yolların geriyə dönüşünə, susuzluqdan çat verən, qanayan dodaqların yağışla öpüşünə, əsarətin sonuna, azadlığın dadına, ən əziz adamını qarşılayan qadına.
Dağlar çənlə qol boyun, yollar sislə sarmaşıq. Dəqiqələr süzülür saat əqrəmlərindən, vaxt sınır, zaman çökür. Sanki uçan xalçadır nağıllar aləmində. Şuşaya yağış yağır, Şuşaya duman çökür. Biz alqışlayırıq. Təşəkkür edirəm. Şuşanın bu dəfəki Yuxarı Bülbül Festivalının bu dəfəki yağışı da sanki bir başqa eyfərik bir vəziyyət qatmışdı. Tamamilə atmosfer fərqli idi və yeni duyğular yaradırdı. Yəni sadəcə yazla payız eyni zaman çərçivəsində qol boyun olmuşdu. Biz payızın fəsillər də sanki vətən övladlarının görüşünə gəlmişdi. Şübhəsiz. Yəni həm də payız bizim üçün xüsusi əhəmiyyət kəsb edir. Şuşa payızda azad olmuş işğaldan və sanki bizim Xarı Bülbül festivalında olduğumuz zaman da həmin o hisslər, duyğular, həm o azadlığın dadı da öncə qeyd etdiyim kimi, şeirdə yazdığım kimi, həm də o atmosfer bir-birinə qovuşmuşdur. Payızla yaz qol boyun olmuşdu. Bir tərəfdən çiçəklərin ətri gəlirdi, bir tərəfdən də yağışın o doğma ətri, Şuşanın havasını qoxuyan ətri gəlirdi. Biz hətta torpaqlarımızı azad elədiyimiz 2020-ci ilin payızını biz Qarabağ payızı adlandırdıq. Bizim qələbə payızımız oldu. Çünki hətta Allah tərəfindən hava belə şərait yaratmışdı ki, bizim əskərlərimiz getsinlər və torpaqlarımızı azad eləsinlər. Həmin dövrdə elə o hisslərin, duyğularının altında belə bir pisram var idi. Bu payız geriyə qayıdıb. Bahar belə bir yanaşma var idi. O indi həmin o duyğuları Şuşada da hiss elədim, yaşadım yenidən. Elçin müəllim, Qarabağ işğaldan azad olunandan sonra, Şuşa işğaldan azad olunandan sonra keçirilən ilk festivalı bir çox kim siz də televizordan izləmişdiniz, amma növbəti festivalın canlı şahidlərindən biriydiniz. Bu festivalın konsepsiyası ilə bağlı, ümumilikdə bu festivalla bağlı fikirləriniz necədir? Axı siz həm də bir yaradıcı insansınız. Vətən övladısınız, Azərbaycan vətəndaşısınız bu öz yerində, amma bir də yaradıcı nöqtəyi nəzərdən yəqin ki sizin bir baxışınız var. Əlbəttə, ümumiyyətlə Şuşa Xarı Bülbül Festivalı, Beynəlxalq Folklor Festivalı sadəcə mədəni tədbir deyil, mədəniyyət hadisəsidir. Yəni, bu təkcə Azərbaycan üçün, region üçün deyil, qənaətimə görə bütün dünya üçün mühüm əhəmiyyət kəsb edən bir tədbirdir və zaman keçdikcə biz bu tədbirin daha da, biz bu hadisənin daha da geniş bir rüsət alacağının şahidi olacaq. Ötən illə olan müqayisədə fərq ondan ibarət idi ki, iştirakçıların sayı artmışdı. Yəni, təkcə dost, qardaş dövlətlər deyil artıq dünyanın müxtəlif ölkələrindən, həm də müxtəlif mədəniyyətləri təmsil edən xalqların nümayəndələri iştirak eləyirdilər. Yəni, Mali-dən gələn qonaqlar var idi, Tunis-dən gələn qonaqlar var idi, ifaçılar var idi. Həm də tamamilə fərqli bir ifa tərzləri ortaya qoyurdular. Bir qəribə bir sintezi yaranırdı, mədəniyyətlərin sintezi Azərbaycana xas olan xüsusiyyətidir. Mahiyyət etibarilə Azərbaycan özü də mədəniyyətlərin gülçələngidir mahiyyət etibarilə. Bizim bu qədər gözəl görünüşümüzün təməlində də məhz bu amil dayanır. Eyni yanaşma, eyni konsepsiya o mədəniyyətlərin gülçələngini, folklorun gülçələngini düzəltmək məhz Şuşada düşünürəm ki, alınıb və bu prosesin bundan sonra davamının daha da yüksək səviyyədə həyata keçiriləcəyinə qətiyyən şübhə eləmir. Bu çələngini ətirini studiyamıza qədər gətirdiyiniz üçün biz də təşəkkür edirik. Sözünüzdən, şeirinizdən biz bu qoxunu bir daha duymuş olduq. Çox minnətdarıq. Mən minnətdaram dəvətə görə. Çox sağ olun. Həkiməm, çox sağ olun. Var olasınız. Həmişə belə xoş xəbərlərlə, xoş sədalarla gələsiniz. Minnətdarıq sizə də can sağlığı, sizə müvəffəqiyyət arzulayırıq. Çox sağ olun. Təşəkkürümüzü bildiririk.